Məzarlıqların bir çoxunda qəbirlərin ətrafında məişət tullantılarına rast gəlmək mümkündür. Amma nədənsə aidiyyatı qurumlar ərazinin təmizlənməsində maraqlı deyillər. Nəticədə qalaq-qalaq toplanan zibillər antisanitar bir vəziyyət yaradır. Lökbatan qəbristanlığında vəziyyət heç də ürək açan deyildi. Addım başı gözə dəyən zibillər, məzarlığın yaxınlığında olan kol, köz, daş parçaları və digər məişət tullantıları insanda təəssüf doğururdu. Sultəpə qəbristanlığı da Lökbatan məzarlığından geri qalmır. Burada da müxtəlif tullantılar vardı. Paytaxt sakinlərinin məsələyə münasibəti olduqca fərqlidir. Biz ölümüzə də qiymət verməliyik, dilimizə də. Ölülərə də qiymət, hörməti olur ki, özümüzün ətrafı, qəbirlərinin ətrafı təmiz olsun. Ölü olan yerdə, misal üçün, gərəz zirzibil olmasın. O bizim adətimiz, biz müsəlmanıq, nətər olar. Həmişə qəbristanlıq gərək qaydasında olsun, təmiz olsun. Varsa təmizləməlidirlər. Başqa yolu yoxdur. Çünki ora gələn adamlar onu zibilləyir. Gəlir, qəbri ziyarət edir, suyu içir, atır ona. Zirzibillər çox olur, o düzdür. Mən də məsələn, atamın, anamın qəbri üstünə gedirəm. Orada yalnız oradakılara pul verir ki, buraları təmizləsinlər. Pulsuz işi alınmır. 500 manada bir nəfər üçün yer ayrılır. 500 manat, ən aşağı qiymət 500 manatdır. Amma təmizliyinə baxmır. Maraqlıdır. Bələdiyyələrin balansında olan qəbristanlıqlar niyə təmizlənmir? Elə bu sualla Xocəsən Bələdiyyəsinin nümayəndəsi Yaqub Vəliyevə müraciət etdik. Sultəpə qəbristanlığında mütəmadi olaraq Xocəsən Bələdiyyəsi tərəfindən təmiz işləri aparılır və bu işlər nəzərdə tutulan səviyyədə Xocəsən Bələdiyyəsi tərəfindən gələcəkdə də bu işlər yüksək səviyyədə görüləcək. Lökbatan Bələdiyyəsindən isə bildirildi ki, məzarlığa məişət tullantıları fərdi yaşayış evlərinin sakinləri tərəfindən atılır. Zibillər təbii ki, öz-özünə peyda olmur, onları kimsə tulluyur. Amma problem varsa, həlli də mütləqdir. Cavabdeh qurum sayılan bələdiyyələr sözdə yox, əməldə də bunu göstərsələr və ən azı həftədə bir dəfə ərazinin təmizliyini həyata keçirsələr, nə problemdən söhbət gedər, nə də onun həllindən. Rövşən Tahir, Teymur Hüseynov, ATV Səhər.